Xoş gördük sizə izləyicilər. 24 dəqiqəlik proqramımızı fərqli bir məkanda sizə təqdim edirik. Əslində, koronavirus dönəmində biz geopolitik məsələlərə o qədər də yer ayıra bilmədik. Çünki bəşəriyyətin ümumiyyətlə diqqəti məhz COVID-19-la mübarizəyə həsr olunmuşdur. Son günlər qardaş Türkiyənin Liviyadakı hərbi əməliyyatları bir daha bizim Orta Şərq məsələsinə müraciət etməmizə səbəb oldu. Əslində, Türkiyənin Aralıq dənizi hövzəsindəki siyasəti nədən ibarətdir? Son günlər baş verən olaylar və bu proses hara doğru gedə bilər? Bütün bu sualları aydınlıq gətirməkdən ötürü politolog Oqtay Qasımovu bugünkü verilişimizə dəvət etmişik. Oqtay bəy, xoş gördük. Xoş görüşmüşük. Oqtay bəy, ümumiyyətlə, Aralıq dənizi hövzəsində nə baş verir? Liviyada Türkiyənin son hərbi əməliyyatları, əslində uğurda hərbi əməliyyatlar olub. O nəyə söykənir, nə baş verir o hadisələrə bir siz tərəfdən aydınlıq gətirmək istəyərdik. Doğrudan da son bir neçə ayda dünyanı öz cəngin almış COVID-19 pandemiyası ilə əlaqədar digər mövzular və məsələlər arxa plana atılmışdır və bütün dünyanın diqqəti siz qeyd elədiyiniz kimi məhz bu ümumbəşəri bəlanla mübarizə həsr olunmuşdur. Amma artıq bu problemdə və bu virusun yayılmasında müəyyən səngimə hiss olunur və dövlətlər artıq müəyyən qədər bunu nəzarət altına ala biliblər deyən artıq digər məsələlər yenidən gündəmə qayıdır və öz həllini gözləyir. Bu məsələlərdən biri təbii ki, Türkiyənin də yerləşdiyi coğrafiyayla bağlı, həm Orta Şərq, həm Aralıq dənizi hövzəsi ilə bağlı olan məsələlərdir. Məsələ bundan ibarətdir ki, Aralıq dənizinin şərq hissəsində nə baş verir? Bunu öncə bir anlatmamız lazım. Bildiyiniz kimi, dünyada sənayeləşmə inkişaf edicisən, enerji ehtiyatlarına və yanacağa təbii ki, tələbatlar da artır və son 10 illiklərdə Şimal dənizində neft ehtiyatlarında azalma müşahidə olunduğundan təbii ki, dünya alternativ coğrafiyalara və axtarışlara yönəldi. Bu axtarışların bir hissəsi də Aralıq dənizinin şərq sahillərində, şərq hissəsində aparılırdı. 2000-ci illərin əvvəllərlə burada aparılan geoloji kəşfiyyat işləri hətta ilk dövrdən də bu ərazilərdə kifayət qədər demək, karbohidrogen ehtiyatlarının olduğunu ortaya qoyurdu. Və sonraki dövrlərdə bu işlər davam elədikcə və 2009-cu ilin sonu, 2010-cu ilin əvvəllərində artıq Amerikan Geoloji Araşdırma Mərkəzinin həmən bölgədə apardığı araşdırmalar nəticəsində məlum oldu ki, bu bölgə həddən artıq zəngin karbohidrogen ehtiyatlarına malikdir. Orada neft və qaz yataqlarında olan ehtiyatlar trilyonlarla metr kub və milyardlarla barel dəyərində demək, karbohidrogen ehtiyatları var və bundan sonraki dövrdə artıq bu ərazilərdə təbii ki, sahil dövlətləri və bu coğrafiyada maraqlı olan transmilli şirkətlər və böyük güclərin bir rəqabəti başlandı. Təbii ki, Türkiyədə bu coğrafiyada yerləşən ölkə və Aralıq dənizi sahillərində böyük bir demək, sahil xəttinə malik olan bir ölkə kimi, təbii ki, onun da burada haqları var və bu haqqın da müdafiə eləmək əzmindədir və bunu etməliydi də. Amma siz bildiyiniz kimi, təxminən 2010-cu ildən başlayaraq bölgədə, əvvələ Şimali Afrikada, və siz diqqət edin, həmin coğrafiya məhz Aralıq dənizi sahillərində yerləşən dövlətlərdə baş verir. Tunis, Liviya, Misirdə hakimiyyət dəyişikləri, Ərəb Baharı adı ilə. Bunlar hamısı əslində həm də burada karbohidrogen ehtiyatlarının ələ keçirilməsi ilə bağlı aparılan bir mübarizələrin nəticəsi. Oqtay bəy, karbohidrogen ehtiyatlarından söz düşmüşkən, analitiklərin hesablamalarına görə, məsələn, Türkiyənin bugün Liviyada hərbi əməliyyatlarının arxasında Türkiyənin gələcək 5 əsr üçün qaz ehtiyatlarının təmin olunması. Yəni, bu qədər mi orada ehtiyatlar var? Ora gələcəm. Söhbət təkliviyyədən getmir. Söhbət ondan gedir ki, bu bölgədə Türkiyə, Suriya, Livan, İsrail, Misir, Liviya kimi ölkələr yerləşir. Yunanistan və Cənubu Rum. Cənubu Kipir. Yunan Rum dövləti deyirlər də ona.
Yəni bu ölkələrin o cümlədən dünyanın tanımadığı, amma faktiki fəaliyyət göstərən Şimali Kipr Türk Cumhuriyyətinin demək bu bölgədə onlar mövcuddurlar və haqları var və bu haqq uğrunda mübarizə aparırlar. Sadəcə olaraq 2010-cu ildən sonra bölgədə aparılan siyasətin nəticəsində artıq elə bir siyasət qurulmağa başladı ki, Türkiyə bu proseslərini kənarlaşdırmaq xətti götürüldü. İlk olaraq 2010-cu ildən başlayaraq bu dövrə qədər, İsrail dövləti yaranana qədər xüsusi bir isti münasibətlərin qurulmadığı Yunanistan və Cənubi Kipr Respublikasının onlar arasında anlaşmalar imzalandı. Bu anlaşmalarda demək, bu bölgədə olan ərazilərdə geoloji axtarış işlərinin aparılması və dənizin dibi və səthinin bölünməsi məsələləri müzakirə olundu. Və təbii ki, Türkiyəni buradan bir dəfəli silib atmaq imkanları az olduğuna görə... Üzr istəyirəm, Oktay bəy. O, səhv etmirəmsə, Cənubi Kipr, Yunanistan və İsrail arasında bağlıdır. İlk olaraq budur. İlk olaraq budur. Sonrakı dövrdə bu prosesə qoşuldu Misir, sonra qoşuldu Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, o cümlədən Qatar, Amerika, Fransanın, İtaliyanın şirkətləri, əslində bu şirkətlər həm də dövlətin təmsilçiləridir, yəni Fransanın Total şirkəti, İtaliyanın eyni şirkəti, o cümlədən Böyük Britaniyanın BP şirkəti, bunlar hamısı burada bu prosesə cəlb olundular. Və bu prosesdə ən maraqlı məqam ondan ibarət ki, demək, bu dövlətlər Türkiyənin iştirakı olmadan öz aralarında belə bir anlaşmaya, bir qərara gəldilər ki, dənizin bölgüsü iki prinsipinlə, bir səthi üzərindən, bir o dibi üzərindən bölgü prosesinə demək doğru proses apardılar və bu prosesdə belə bir qarşıya məqsəd qoyulurdu ki, Türkiyənin əslində dənizin o iqtisadi bölgə etibarı ilə bölünməsi nəticəsində Türkiyənin ərazisinə və onun hüdudları çərçivəsində düşən 182 min kvadrat kilometr ərazi 41 min kvadrat kilometrə endirilirdi. Maraqlıdır. Və bu zaman demək, bir çox dövlətlər həmin Cənubi Kipr Respublikasından bağladığı müqavilələrdə demək, faktiki İsrail kimi bir dövlət özünün 4 min kvadrat kilometr qədər ərazisindən faktiki imtina eləmiş vəziyyətə düşürdü. Amma Türkiyədə, demək, Türkiyə mütəxəssisləri və Türkiyə dəniz donanmasının demək, mütəxəssislərin hazırladığı xəritə və demək, bu ərazilərin beynəlxalq hüquqa uyğun şəkildə bölünməsi ilə bağlı təkliflər ortaya qoyuldu və təbii ki, bunlar qəbul olunmasa da Türkiyə Aralıq dənizinin sahil dövlətlərindən biri olaraq Liviya hökuməti ilə, Liviyanın demək, qanunu hakimiyyəti ilə, BMT tərəfindən... Orada üzr istəyirəm, Liviyaya gəldik, mən istəyərdim ki, buna bir aydınlıq gətirək. Liviyada bugün demək olar ki, iki hakimiyyətliyi var. Milli keçid hökuməti var, Türkiyənin dəstəklədiyi. Bir də General Haftarın, belə deyək, hərbi kontrat, qiyamçı hökuməti var. İndi Rusiya görünən bu ki, Haftarı dəstəkləyir. Təşkil Rusiya deyil. Yəni, beynəlxalq güclər. Bəli. Mən bu konfigurasiyanı istəyərdim ki, əzizləyicilərdən tək. Əslində, oraya gətirmək istəyirəm ki, Türkiyə bu durumda hansı addım attı? Əvvəla Türkiyə, demək, öz hüquqlarını heç bir halda güzəşdə getməyəcəyi haqqında mövqeyini ortaya qoydu və Şimali Kipr'in, yəni Türkiyənin arasında qalan bölgədə, hansı ki orada ehtiyatların olduğu çox ciddi şəkildə ehtimal olunur. O bölgələrdə demək, Fransanın Total və İtaliyanın eyni şirkətinin qazıma kəşfət işlərinin aparılmasını qarşısını aldı və onları ərazidən uzaqlaşdırdı. Türk donanması bunu elədi. Bax, indi çox maraqlıdır. Çox zaman Türkiyənin üstünə müəyyən səbəblərlə gedilir ki, Türkiyə nəyə görə bu işi gördü? Türkiyə nəyə əsaslanaraq onları çıxartdı? Türkiyə beynəlxalq hüquqa əsaslanaraq. Mən bayaq qeyd elədim axı, orada demək, dənizin bir dibi ilə bölünmə məsələsi var, bir səhdi ilə. Doğru, doğru. Və Türkiyədə bunu dənizin dibi ilə bölünmə məsələsi var. Yəni, öz ərazisi hesab olunur, öz payı hesab olunur. Bəli, öz payı hesab olunur və burada Türkiyə hansı bir, demək, Türkiyə ümumiyyətlə atdığı adımların heç birində beynəlxalq hüquqa zid, heç bir... Onsuz bəyan axtarırlar Türkiyəyə. Bir santım da addım atmadı və məhz bu əminlik Türkiyə əminliyinə görə Türkiyə məhz o Liviya keçid hökumətinə, ulusal hökumət deyilir, onlarla imzaladığı müqaviləni BMT-nin təsdiqinə verdi.
Yəni Türkiyə özünə arxain olmasaydı və beynəlxalq hüququ pozduğu qənaətində olsaydı 1% Türkiyə bu addımı atmazdı. Və qayıdaq Liviya. Siz bilirsiniz ki, Liviyanın Türkiyəni tarixi bir bağlar demək əlaqələndirir. Bu demə 16-cı əsrdən başlayaraq Liviya əraziləri əvvəlcə Osmanlı dövlətindən bağlanıb. Demək orada Osmanlı dövlətinin protektorluğu altında orada yarım müstəqil dövlət fəaliyyət göstərilib. Ondan sonraki dövrdə bir müddətə italyanlarla bu məsələdə çatışmalar olub. Amma bütün hallarda tarixi əlaqələr və o mənəvi əlaqələr qalıb. Amma Qəddafi Türkiyə ilə münasibətləri heç zaman müsbət değerlendirmiyor. Hatta Qəddafi gedəndə belə, mən Türkiyəyə bırakmayacağım bu ölkəni deyə belə bir bəyanat verir. Yox, orada bir məsələ var. Əslində Qəddafi ilə Türkiyənin ilk dövrlə 70-ci illərdə münasibəti çox da isti olmuyor. Bunun səbəbi ondan ibarət idi ki, Qəddafi SSR-i yanlısı bir siyasəti idi və o blokda yer alırdı. Türkiyə NATO ölkəsi olduğuna görə istər-istəməz bunlar qarşı-qarşıya gələn ölkələr. Bəli. Amma 90-cı illərin demək, ikinci yarısında, 96-cı ildə konkret olaraq desək, Türkiyədə Rifah Partiyası hakimiyyətə gələndə ki, indiki Ərdoğanın və AKP-çilərin deyək ki, mənəvi və siyasi liderlərin Nəcməddin Ərbakanın Liviyaya səfəri olub və ondan sonraki dövrdə Suriyanın artıq münasibətlərdə bir yumuşalma və yaxınlaşma meyilləri baş qaldırıb və Ədalət və İnkişaf Partiyası hakimiyyətə gələndən sonra bu əlaqələr daha üst səviyyəyə çıxıb və əslində Qəddafinin devrildiyi dövrdə Türkiyənin çoxlu şirkətləri Liviyada fəaliyyət göstərirdi. Hətta onlara verilən tenderlərin, tikinti tenderlərinin, inşaat tenderlərinin həcmi 20 milyard dolların üzərində dəyərləndirirdi. Sadəcə olaraq Qəddafi Türkiyənin son momentdə NATO ilə birlikdə hərəkət etməsindən belə deyək, qeyizləndi və o bəyanatı verdi. Əslində, o zamana qədər münasibətlər kifayət qədər yaxşı olub. Aydın. Sonraki dövrdə, artıq Qəddafidən sonra Liviyada bu 9 ildə heç cür mərkəzi bir hökumət formalaşdırıla bilmədiyindən, ölkə əslində dağınıq vəziyyətdə olduğundan, orada bir keçid hökuməti yaradıldı. Keçid hökumətin BMT tanıdı və o cümlə dünya dövlətlərinin əksəriyyəti tanıdılar. Və təbii ki, Türkiyədə bunun bu qrupa daxil burada bir paradoksallıq yaranır, Oktay Bey. BMT tanıyır, dünya ölkələri tanıyır, legitimliyi var, amma digər tərəfdən həmin beynəlxalq güclər Haftarı da dəstəkləyir. Paradoksallıq var burada. Paradoksallıq bundan ibarət ki, 2013-cü ildə Ərəb Baharından sonra bilirsiniz ki, Misirdə İslamçılar hakimiyyətə gəldi. Muhammed Mursi onu 2 il hakimiyyətdə qalandan sonra demək, silahlı qüvvələrin başqaları General Sisi tərəfindən o devrildi. Və ondan sonraki dövr, Türkiyə bu indi bu zamana buraxılacaq məsələ, nə qədər doğru bir siyasət qurdu bu məsələdə, onu o tarixçilərin işi olsun. Türkiyə bir mənalı şəkildə devrilmiş prezidenti müdafiə elədi və bugünə qədər də demək, Misirdə hakimiyyətdə olan General Əbdülfəttah Sissinin legitimliyi qəbul etmir. Bu da Misirlə Türkiyə arasında belə deyək, iplərin qoparılmasına gəlib çıxdı və Misir öz maraqları və təbii ki, o bayaq qeyd elədiyimiz ittifaq tərəfdarlarının da təbii ki, təşviqi və Amerikanın böyük güclərinin də təbii ki, dəstəyi ilə həm Aralıq dənizinin şərq hissəsinin bölünməsi ilə bağlı Türkiyə əks səhifədə durdu, həm də Liviyada öz, təbii ki, öz maraqlarını da həm müdafiə eləmək üçün demək, Tripoli'də olan hakimiyyətə qarşı mövqə aldı və Benqazi'də, yəni bilirsiniz, Liviya əslində həm coğrafi baxımdan da faktiki iki yerə bölünmüş tarixində belə bir quruluşu var, Benqazi və Tripoli. Benqazi'dəki demək, qiyamçı hərbi qüvvələri dəstəkləməyə başladı və Misirlə bərabər təbii ki, digər ərəb dövlətləri də həm bu maliyyə cəhətdən, imkanlı iqtisadi cəhətdən güclü olan Birləşmiş Ərəb Əmirlikləri idi. Səudiyyə Ərəbistan kimi dövlətlər də General Haftara kifayət qədər ciddi dəstək verdilər və sonrakı dövrdə artıq Haftar ölkə ərazisinin çox ciddi bir hissəsini, aşağı 90%-ə yaxınını nəzarət altına aldığı bir dövrdə artıq həm də Aralıq dənizi hövzəsində bu sular deyək ki, isinməyə başlayanda artıq Liviya məsələsi ciddi şəkildə gündəmə oturdu. Faktiki, belə deyək, Liviyada hansı tərəf üstün gələcəkdirsə,
onun deyək ki, Aralıq dənizi hövzəsindəki belə deyək ki, o mübahisəli məsələlərdə mövqeyi biraz da güclənmiş olacaqdı. Bu baxımdan Türkiyə əslində əvvəldən də BMT-nin dəstəklədiyi hökuməti müdafiə elədi və 2019-cu ilin noyabr ayında o milli həmrəylik hökuməti, onun başçısı Sərrazla İstanbulda görüş oldu və iki dövlət arasında demək Aralıq dənizin statusu ilə bağlı və iki dövlət arasında sərhədlərin demək o ərazilərin məhdudlaşdırılması haqqında müqavilə imzalandı və bu BMT-də demək təqdim olundu. O cümlədən həm Liviya parlamenti, həm də Türkiyə parlamenti tərəfindən bu müqavilələr ratifikasiya olundu. Bu müqaviləyə görə artıq Liviyada çox ciddi şəkildə artıq bu prosesə qoşuldu. Bu iki dövlət arasında bağlanmış müqavilənin əslində Türkiyə həmi özünün orada varlığını bir daha ortaya qoydu, əlin gücləndirdi. Çünki sahil dövlətlərinin ən azı birini də öz tərəfinə çəkdi. Digər tərəfdən Yunanistanla Misir arasında gələcəkdə imzalana biləcək belə bir anlaşmanın önünə keçə bildi. Çünki bunların arasındakı ərazilər faktiki iki dövlət arasında bir qalxan, sədd yaratdı. Və Türkiyə tərəfi həm də eyni zamanda həm İsrail, həm Livan, həm Misir tərəfə bu mesajı verdi və haqlı olaraq onların ictimai rəyinə, cəmiyyətinə bu mesajları verdi ki, əgər sizin dövlətlər bu məsələlərə daha doğru yanaşsalar və beynəlxalq hüququ nəzərə alsalar, Cənubi Kipr Respublikasından deyil də bütün bölgə ölkələri ilə doğru bu məsələləri həll edəsələr, onda onlar ərazi işçisindən məruz qalmazlar. Faktiki olaraq, Misirlə, Yunanistanın və Misirlə Cənubi Kipirin bağlayacağı müqavilələrdə faktiki Misir 17,5 min kvadrat kilometr dəniz ərazisi itirir. Və bu, demək, Misir xalqına və Misir kamuoyuna bu çatdırılır bir formada. İsrail faktiki Cənubi Kipirlə bağladığı müqavilədə 4600 min kvadrat kilometrə qədər ərazi itirir. Bu, mənim üçün çox təəccüb olur. Yəqin, o həmin ölkələrin konkret iqtidarları üçün xalq tərəfindən bir mənfaat kimi sayıla bilər. Təbii, bu ona görə ictimai rəyə bu çatdırılmağa çalışır. O cümlədən Livan ərazisində. Eyni zamanda bu sahil dövlətlərinin özünün də arasında müəyyən bu məsələlərlə bağlı münaqişəli, mübahisəli məsələlər var və həm Livanla İsrail olsun, həm Cənubi Kipirlə deyək ki, İsrail olsun. Bunlar hər birinin özünə aid demək bölgələr var və bu bölgələrin kəsişmə nöqtəsi demək hissələri var. Təxminən xatırlayırsa 90-cı illərdə Azərbaycanla Türkmənistanın kəpəz yataqlarına bağlı durumu. Biri sərdar dirdi. Bəli, bəli. Aşağı yuxarı təxminən ona oxşar vəziyyətlərdir. Amma onu qeyd edeyim ki, bölgə kifayət qədər çox zəngin karbohidrogen ehtiyatlarına malikdir. Təxminən nəzər alın ki, təkcə İsrailin bugünə Levantan ərazisi deyilən bölgədə, hövzədə demək ehtimal olunan və ispat olunan 1,7 milyard barel neft, 3,45 trilyon kubmetr qaz var. Çox maraqlı. O cümlədən demək, Cənubi Kipir bölgəsində bu daha çoxdur. Təxminən 8 trilyon kubmetr qaz və 3 demək, milyard barel neft ehtiyatları. Misirdə Nil deltasında bu təxminən 8,5 milyard barel neft, 6,5 milyard qaz və trilyon kubmetr qaz, o cümlədən 8 milyard barel sıxılmış maye qaz ehtiyatları var. Hələ Livan, Şimali Kipir, Yunan tərəfi, Liviya tərəfi hələ bu ərazilər tam olaraq aşkarlanmayıb. Amma ümumən bugünə ortaya qoyulan təxminən odur ki, 12 milyard barel neft ehtiyatları bugün hələ ki kəşf olunub və 22 trilyon kubmetr qaz ehtiyatları. Bu da hesablanır ki, bu Türkiyənin 572 ilinə çata bilər. Bu, Liviyanın ərazisində deyil. Liviyada artıq, hələ oradakı ehtiyatlar başqadır.
Orada tam Aralık dənizində və digər kəşf olmamış ərazilərlə bağlı bu saat konkret rəqəmlər yoxdur. Amma təbii ki, siz bilirsiniz ki, Liviya özü çox böyük neft və qaz ehtiyatlarına malik olan bir ölkə idi. Əslində, Liviyada Kəddafinin devrilməsi və bugün də ölkədə belə deyə, iki hakimiyyətliyin olması, mərkəzi hökumətin qurula bilməməsi biraz da biraz yox, daha çox beynəlxalq güclərin orada maraqlarının kəsişməsi və bir formada uzlaşa bilməməsi. Yəni, milli ya güclü dövlətlər öz sərbətlərdən də sahib çıxırlar. Təbii, elə deyim, yəni təbii. Bunun konkret formu olur. Və o ki, qaldı Rusiya. Rusiya, demək, Liviya məsələlərinə 2011-ci ildə ki, müdaxilə eləmədi. Belə deyək ki, Liviyanın əslində arxasından çəkildi. O zaman NATO müdaxilə etdi. Artıq 2 ildən artıq bir müddət ki, Rusiya açıq şəkildə özünün demək, hərbiləşmiş şirkəti olan Wagner qrupasını ora göndərib, bu muzlu əskərlərin xidmət elədiyi bir şirkətdir. Onlardan əslində Rusiya xarici demək, dövlətlərdə keçirdiyi əməliyyatlarda istifadə edir. Bu həm Kırımda oldu, həm Suriya ərazisində, indi Liviyada bu qüvvələrdən istifadə olunur və bunlar General Haftarın tərəfində döyüşürlər. Və Rusiya açıq şəkildə bunu gizlətmir və Haftara hətta demək ağır hərbi texnika və sursatlar da verir və orada marağını gizlətmir. Təbii ki, Türkiyə yenə deyirəm beynəlxalq hüquqa sökənir və Liviya Milli Ehtimat Hökumətinin tərəfindədir və bu gün də onlar arasında hələ də vətəndaş müharibəsi davam etməkdədir. Çox təşəkkürlər Oktay bəy. Biz verilişin sonuna yaxınlaşırıq. 2-3 dəqiqəlik vaxtımız qalıb. Mən bayaqları verilişin əvvəlində də Türkiyə-Rusiya maraqlarından dedim və Türkiyənin dəstəklədiyi Milli Keçid, yəni Milli Ehtimat Hökuməti son günlər orada hərbi əməliyyatlar aparıb və analitiklərin fikrinə görə Türkiyənin dəstəklədiyi güclərin uğurları davam edəcək və siz necə düşünürsünüz? Proses hara doğru gedə bilər və üfüqdə nə görünür? Bilirsiniz, Türkiyənin dəstəklədiyi Milli Ehtimat Hökumətini Türkiyədən başqa bir də Qatar dövləti dəstəkləyir. Təbii ki, onlar maliyyə dəstəyi verirlər. Amma belə də nəzarət altında olan ərazilərin miqyasına baxdıqca durum heç də çox rahat həll olunacaq bir vəziyyətdə deyil orada. Məsələlərin sözümün bütün hallarda beynəlxalq müdaxiləni məcburi hala gətirir və Türkiyə təbii ki, çalışacaq ki, mümkün qədər Milli Ehtimat Hökumətinin dayaqları güclənsin, Milli Ehtimat Hökuməti hakimiyyətdə qalsın və gələcəkdə müzakirələrdə bu prosesdə daha aktiv rol alsın və daha çox istəyir ki, təbii ki, beynəlxalq birlik bundan sonra da Haftarın qiyamçı olduğu qəbul eləsin və Milli Ehtimat Hökumətinə dəstək versin. Amma hələ o bölgədə, yenə deyirəm, məsələlər, böyük güclər arasında rəqabət tam aydınlaşmayana, onlar öz aralarında razılaşmayana qədər bu proseslər davam edəcək. Çünki Haftarın arxasında tək Misir deyil. Burada həm Rusiya var, həm İsrail var, Yunanistan və digərlər. Yəni, Türkiyənin qarşısında olan cəhbə hamısı onun həm də General Haftarın arxasında dayanır. Buna görə Türkiyənin işi orada çox da asan deyil, amma Türkiyənin bu baxımdan Liviyada və başqa coğrafiyada öz maraqlarını təbii ki, qorunmaq həm bir dövlət olaraq, həm də tarixi baxımdan haqqıdır və bunu da eləyir. Çox təşəkkürlər Oktay bəy. Türkiyə bizim üçün əbədi əzəli qardaş ölkədir, dövlətdir. Türkiyənin maraqları təbii ki, mən hər zaman şəxsən özüm də deyərəm ki, Türkiyə Azərbaycanın varlığının qarantı belə güclü Türkiyə hökumətidir. Orada hansı iqtidarın olmasına asılı olmayaraq, Türkiyə kimi ölkənin güclü olması biz Azərbaycan türkləri üçün, ümumiyyətlə Azərbaycanlılar üçün, bu ölkənin bütün vətəndaşları üçün önəmlidir. Və bugün biz Türkiyənin Aralıq dənizi özəsindəki siyasətindən danışdıq. Qonağımız verilişin, yəni 24 dəqiqəlik verilişimizin qonağı politoloq Oktay Qasımov idi. Bir daha Oktay bəy sizə təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Uğurlar arzulayıram. Təşəkkürlər. 24 dəqiqəlik proqramımızın daha bir buraxılışı burada sona çatdı. Sağ olun, sağlıqla qalın.